Düz bir il əvvəl Azərbaycan ordusuna dəstək məqsədi ilə başlayan aksiya bugün də davam edir. Azərbaycan sərhədlərinin daha da etibarlı qorunmasına yardım etmək üçün başlanılan aksiyaya vətəndaşlar könüllü olaraq qoşulur. Sıradakı sujetimizdə indiyədək neçə-neçə döyüşçümüzü namərd gülləsindən qorumaq məqsədi daşıyan sözü gedən aksiyadan bəhs edəcək. Bu aksiya müharibənin bitməsinə baxmayaraq hələ də davam edir. Çoxları elə düşünərdi ki, müharibə başa çatandan sonra bu məsələdə bir qədər səngimə baş verə bilər. Amma belə olmadı. Vətəndaşların öz ordularına qayğıları davam edir. Minlərdən taşa göndərmiş. Artıq 200-cü sıra yaxınlaşır. Hər şey bir il əvvəl bu gün başladı. Elnur Əliyevin rəhbərliyi etdiyi könüllü yardım fondu müxtəlif istiqamətlərdə olan postları mütəmadi olaraq təkərlərlə təmin edir. Burada ölkəmizin fərqli bölgələrindən könüllü işləmək üçün gələnlər var. Hər kəs orduya az da olsa dəstək olmaq istəyir. Elə İctimai Televiziyanın çəkiliş qrupunun da istəyi budur. Düz bir il əvvəl başlayan bu aksiya hələ də davam edir. Əvvəllər bu təkərlər Tovuza və yaxud da cəbhəyə yollanırdı. İndi isə bunlar Azərbaycan-Ermənistan sərhədinə gedir. Elə biz də Azərbaycan-Ermənistan sərhədinə gedirik. İstiqamətimiz isə Şərqi Zəngəzura, Kəlbəcərədir. Bu işdə iştirak edənlərin əməyi danılmazdır. İyanə edib yük avtomobillərinin daşınmasına yardım edənlər də, tırları dolduranlar da, elə 500 kilometrə yaxın yolu qət etmək üçün sükan arxasında əyləşməli olan və bunu özünə şərəf sayan Ayaz dayının da əməyi çoxdur. Mən 35 ildir sürücü işləyirəm. Bu yolda yenə getməyəmə qürur duyuram. Artıq torpaqlarımız azad olur bizim milli ordumuzun sahəsində. Mən həmişə hazıram ki, bizim işğaldan azad olmuş torpaqlarımıza yük daşıyır. 365 gün əvvəl başlayan bu birlik bizi Göygöl rayonu Toğana kəndinə gətirdi. Artıq saatlardır dayanmadan yol getsək də, nə sürücü Ayaz dayı, nə də mən yorulmuşam. Bizi ruhlandıran da məhz xalq, ordu birliyidir. Toğanadan istiqamət götürdük Kəlbəcərə, Ömər aşırımındayıq. 3260 metr yüksəkliydi bura. Avtomobilimiz də oradadır. İnşallah ki, təkərlərimizi sağ-salamat hərbiçilərimizə çatdıracaq. Sərt döngələri, Ömər aşırımı ilə tanınan bu yolun sonu düz Kəlbəcərin mərkəzinə gedib çıxır. Hava qaralmadan özümüzü ensaylı hərbi hissiyə yetirdik. Avtomobilimizdə hərbi hissiyə hədiyyə də gəlibmiş. Yük maşından sonradan qoyulan televizor və sobalardan heç mənim də xəbərim yox idi. Hərbiçilərimiz indi təkərləri boşaldılar. Bu təkərlərin bundan sonraki ünvanı isə postlarımızdır. Zirvədəki postlar tək vətən sevgisi ilə döyünən ürəyin də daima gücdə olsun. Azərbaycan əsgəri. Ceyhun Səbahəddinoğlu, Etibar Qurbanov, İlham Abbasov, İTV Xəbər.